Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Kimin qalib gələcəyinin əhəmiyyəti yoxdur, biz artıq qalibik. Bir az Qafqaz infoya istinadən xəbər verir ki, bu sözləri Avroviziya 2021 müsabiqəsində Azərbaycanı təmsil edən müğənni Samirə Əfəndi Instagram hesabında yazıb. Samirənin paylaşdığı fotoda ona daha əvvəl sevgi etirafı edən Norveç təmsilçisi tıx yer alıb. Qeyd edək ki, Avroviziya 2021-in qalibi 524 xalı İtaliya təmsilçisi Maneskin qrupu olub. İtaliya təmsilçilərinin ziddi Eboni mahnısı səs vermə zamanı ən çox xal toplayan ifa olub. Azərbaycanı Mata Harı mahnısı ilə təmsil edən Samirə Əfəndi isə 20-ci pillədə qərarlaşıb.